Azərbaycanın hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri var, amma quru qoşunları yoxdur. Quru qoşunları birbaşa Müdafiə Nazirliyinə bağlıdır. Bunu Türkiyənin general-mayoru Osman Qazi Kandemir deyib. Türkiyəli general bildirib ki, bundan sonra Azərbaycanla Türkiyə arasında ordu quruculuğu istiqamətindəki işbirliyi daha da artacaq. Stat. Artıq Azərbaycan silahlı qüvvələrində də bir quru qoşunları yaradılacaq. Bu istiqamətdə əməli praktiki işlər aparılır. Bu mövzu ilə bağlı əsil səbəb buradan qaynaqlanır. İkinci Qarabağ müharibəsində qoşunların necə işlədiyi məlum oldu. Bu müharibədən böyük nəticə çıxarıldı. Təcrübə əldə edildi. Bu təcrübələr nəticəsində həm çıxarılan müsbət nəticə var, bəzi də düzəldilməsi lazım olan məsələlər var. Hər bir silahlı qüvvələr bu işi görər. Hər böyük fəaliyyətdən sonra biz harda düz etdik, harda səhv etdik məsələsi oturulub müzakirə edilir. Bu da nəyinsə səhv edildiyinə görə yox, daha yaxşı olması üçündür. Bu, əslində çox vacib məsələdir. Çünki bugünə qədər Azərbaycan silahlı qüvvələrində Rusiya və Türkiyə təsiri bərabər səviyyədə görünürdü. Bu iki ölkənin ordu quruculuğu arasında bir seçim edilmiş oldu. Yəni, biz Türkiyə kimi ordu quraq, yoxsa Rusiya kimi? İkinci Qarabağ müharibəsinin nəticələri göstərdi ki, Türkiyə ordusu modelində ordu qurmaqda fayda var. Buna görə də belə bir qərar verildi. Çox böyük dəyişiklik olmayacaq. Onsuz da Türkiyə Silahlı Qüvvələri ilə Azərbaycan Silahlı Qüvvələri 1993-cü ildən bəri birlikdə çalışırlar. Ona görə də iki ordu bir-birini yaxından tanıyır. Bunun üçün də Türkiyə Silahlı Qüvvələrin sisteminə keçidin bir narahatlığı olmayacaq. Statın sonu. Xatırladaq ki, fevralın 26-sında Prezident İlham Əliyev yerli və xarici media nümayəndələri üçün təşkil edilən mətbuat konfransında Azərbaycanda Türk ordusunun kiçik modelini yaratmaq əzmindəyik. Artıq bu sahədə əməlli praktiki işlərə start verilib açıqlamasını etmişdi.